şikayetim Cezen Rayon Polis Şöbəsindəndi. Dəfələrlə Cezen Rayon Polis Şöbəsinə və 102 xidmətinə müraciət etməyimə baxmayaraq oğru tapılmayıb. Kanalımıza müraciət edən Siyazan rayon sakini Ağamoğlan Ağayev bildirir ki, onun evindən 9 iyul 2022-ci il tarixində oğurluq edilib. O bununla bağlı polisə müraciət etsə də indiyəcək oğrular tapılmayıb. Üstəlik daha sonra kənddə bir neçə şəxsin də evinə daxil olublar. Vətəndaş kanalımız vasitəsilə Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edərək köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video süjetdə. Şikayetim Cezen Rayon Polis Şöbəsindəndir. Belə ki, 9 iyul 2022-ci il tarixdə yaşayış evimə şəxs və yaşayışa girərək pulumu götürüblər. Dəfələrlə Cezen Rayon Polis Şöbəsinə və 102 xidmətinə müraciət etməyimə baxmayaraq oğru tapılmayıb. Bundan istifadə edən oğrular, cinayətin açılmamasına istifadə edən oğrular kənddə başqa evlərə də giriblər. Hal-hazırda kənddə cəmaat qorxu içərisində yaşayır. Cezen rayon polis şöbəsinin əməkdaşlarına deyəndə də ki, şikayət edəcək, deyir, hara şikayət edirsən et, onsuz aidiyyəti üzrə bizə göndərəcəklər. Bu işlərin açılması üçün Cənab Nazir Vilayət Eyvazovdan xahiş edirik, bizə köməkliyə gələsin.